Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 15.00 olan buraxılış efirdədir. Studiyada Leyla Akbarovadır. Gürcüstanda ağır epidemioloji vəziyyət yenə də dəyişmir. Bugün ölkədə 161 yeni koronavirusa yoluxma halı var. Ümumilikdə 2392 koronavirusa yoluxma halı təsdiqlənib. Son 24 saatda sağalanların sayı dəyişməyib. 109 yeni koronavirus halının aşkar edildiyi Acara hələ də qırmızı zon olaraq qalır. Marina Zubaya bu barədə bəyanat verir. Paralel olaraq kütləvi testlər davam edir. Son 24 saat ərzində bölgədə 1530 PCR testi aparıldı. Ahmeta Munisipalitetində 15 yeni koronavirus halı müəyyən edildi. Buna görə Matanin kəndinin giriş-çıxışında tibbi çadır quruldu. Vətəndaşlar termoskriningdə keçirlər. Dünən gecə Samegrelo Zema Svaneti bölgəsində 165 nəfər koronavirus testi ilə keçdi. Onlardan 25-i işğal altında olan Abxaziyanın Saberio kəndindən idi və onlardan 5-ində koronavirus təsdiqlənib. Taysi 24 saylı dövlət məktəbinin direktoru, müsahibi və iş meneceri COVID-19'a yoluxub. Yoluxma halı 32 nömrəli məktəb klasteri ilə əlaqədardır. 24 nömrəli məktəbin direktoru Elizbar Barbakadzinin sözlərinə görə məktəb əməkdaşı 32-ci məktəbin müsahibi ilə əlaqə qurub və buradan da virusa yoluxub. Pasientlər Saçxərit Tibb Mərkəzi və Kutaisi Klinik Xəstəxanasına köçürülüblər. Məktəbin 45 əməkdaşının hamısı təcrid olunmuş vəziyyətdədir. Son 24 saat ərzində Kutaisi'də COVID-19'a 10 hal yoluxma halı qeyd alındı. İmereti bölgəsindəki dövlət nümayəndəsi Zviyat Şalanbericənin sözlərinə görə müsbət cavabların əksəriyyəti çadırda edilən PCR test ilə aşkarlanıb. Zviyat Şalanbericəyə görə onlar 32 saylı dövlət məktəbin kontaktlarıdır və hallar məhz bu məktəbin klasteri ilə əlaqədardır. İndi isə COVID-19'la bağlı Gürcüstanın qonşu ölkələrinə gələk. COVID-19'a 3 nəfərin qurban getdiyi Azərbaycanda 155-dən çox insan bir gün ərzində virusa yoluxdu. Hər gün 5000-dən çox yeni halın aşkarlandığı Rusiyada yoluxan insanların sayı 1.062.000-i ötüb. Pandemiya başladıqdan bəri koronavirus 18.578 insanın ölümünə səbəb oldu. Türkiyədə son bir gündə 1527 yeni koronavirusa yoluxma halı qeydə alınıb. Eyni zamanda 57 pasient vəfat edib. Ermənistanda son 24 saat ərzində 107 nəfər koronavirusa yoluxub və 34 nəfər sağalıb. 3 pasient vəfat edib. Mamuq Amdinaradzənin bəyanatına görə Davranış Məcəlləsinə Gürcü Arzusu da qoşulur və sənədi partiyanın icraçı katib və seçki şabının rəhbəri İraqli Qobaxidzi artıq imzalayıb. Onun bəyanatına görə siyasi partiyaların Davranış Məcəlləsi yaradıldı və qərbi dostlarımızın 3 həftəlik işin nəticəsində müxalifətlə razılaşmaya çatıldı. Sevindirici bir faktor ki, sənədi onlar da imzaladılar. Dinaradzənin bəyanatına görə Davranış Məcəlləsi yanlış xəbərlərin yayılmasının prevensiyası, şəffaf seçki əvvəli mühiti və seçkilərin yüksək standartla keçirilməsi zəmanəti və digər önəmli məsələlərə toxunur. BBC-nin təlimatçısı Jonathan Stoneman Gürcüstanın birinci kanalı yeni xəbər jurnalistləri üçün təlim keçirib. Training online keçirildi, məlumatların dəqiqliyi, seçki ilə bağlı məsələlər və digər vacib mövzular müzakirə olundu. Training sentyabrın 18-ində başa çatacaq və onda Gürcüstanın birinci kanalın jurnalist korpusu iştirak edəcək. Təlimçi Jonathan Stoneman 20 ildir ki, BBC-nin yeni xəbərlər bölməsində jurnalist, prodüser, redaktor və təliqatçıdır. Stoneman hal-hazırda Stone People Media Konsultasiya şirkətini idarə edir. Minskdə etiraz aksiyasına hüquq mühafizəçilər 400-ə yaxın insanı saxlayıblar. Aksiyada odlu silahdan da atəş açılıb. Hüquq mühafizəçilərin dediyinə görə xəbərdarlıq atəşi havaya açıldı. Çünki iştirakçılar polisi aksiya iştirakçılarını saxlamağa imkan vermirdilər. Medianın verdiyi məlumata görə paytaxtda keçirilən bugünkü aksiyada 100 mindən çox insan iştirak edirdi. Etiraz aksiyaları ölkənin digər böyük şəhərlərində də keçirildi. Etirazçılar 9 avqust tarixində keçirilən prezident seçkilərindən bir daha keçirilməsini və etirazçılara qarşı fiziki zorakılıq tətbiq edən şəxslərin cəzalandırılmasını tələb edirlər. Bu siz 15.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 18.00-a kimi sağolaşıram. Sağ olun, salamat qalın.
Seçki qabağı müddətdə bir məmurun vəzifə baxımından və ya başqa şəkildə ona tabi olan şəxslərin seçki kampaniyasına cəlb etməsi qadağandır. Bütün dövlət qulluqçuları seçki qabağı təşviqat qanunu ilə onlar üçün müəyyən edilmiş qaydalara riayət etmələri vacibdir. Sənin seçimin qanundur.